Salam xanımlar, mənim adım Qulam Can Yoldaşov, Data Təlim Stansiyasında IELTS instruktoru olmuşluyam və bugün sizlərə mən az gənə collocationlar haqqında gəpək bəyanım. Özü collocationlar nə və onlar da Uzbek dilində qandı tərcümə qılamız və onlar özü umumən Uzbek dilində mövcud mu? Tək, İngiliz dilində əfsus ki collocationlar dım köp və aynən şunərsə kandidatlarını köp qıynab qoyadı vokabri yadlaşıqa ki gəndə. Məsələn, nə üçün bu söz bilən, bu söz gəlişi gərək, nə üçün bu söz bilən, bu söz. Öz başıda collocationlar novluğu və Uzbek dilində bar ya ki yoxluğunda toxtalıb etdim. Bu söz collocationlar olar söz birikmələri. Uzbek dilində dən bunlar mövcud. Və əfsus ki, bizər bunu düşünməsən, ya ki, aynən bilməsən işlədəmiz. Çünki Uzbek dili bizər özləmizdir. Bunlar gəmi misal qılıb açış mümkün. Çıraylı qız deyiş mümkün. Ləkin çıraylı kişi, çıraylı ata degan gəplərdə aytıb qoymaydı. Çünki prosto qoşmaydı. Mən acı xəttən həm, özlərimizə dəm qalatı tüylədi. Çünki bizərdə bu birinci dilimiz, after all. İngiliz dilində dəm xud düşünə oxşaş boğan sözlər var. Yəni bu söz bilən, inə bu fiil gələdi, ləki arğısı gəməydi. Məsələn, nə üçün? To make a mistake. Example-də bəqə yazsam. Nə üçün bizər to make a mistake deyə aytamız. But not do a mistake emas. Do a mistake shunchaki ingliz tilida xato hisoblanadi. Nə üçün degan savolni əsə bərib bilmaymiz. Bunun səbəbi shunchaki ingliz tilida shunda tipirojlanmaq. Ular özlərinin tilində make a mistake-ga moslashib qalganlar və do a mistake ular üçün g'alati eshitiladi. Tushunishlari mumkin, lekin baribir juda ham g'alati eshitiladi. Və IELTS esa test və testdə əfsuski shunday xatolar üçün, shunday xatolar üçün sizlər bari başlayışlarınız mümkün. So you have to be careful. Uzbek dilində də rastlanan var mı bunlar? Da. Uzbek dilində var. Bəlkə köp rəqamdır. Məsələn, yenə bir gəl bəzi sözlərdə yazıb verəm və Uzbek dilində qandı görünüşünü görə bilərsiniz. Məsələn, şu sözlər, hamısını vəzifəsi bir xil sezgən bu sözlər və bizə Uzbek dilində hər biri üçün başqa fiil işlədəmiz. Qayçı bilən qırqamız, bıçaq bilən kesəmiz, balta bilən çapamız, oraq bilən oramız, ərə bilən isə ərələş deyən söz işlədənədir. Bunların hamısı fiillər və üçün sözlərə qarab özgərib götürədi. Lekin yenə bir dənə cavab var. Qırqış, kesiş, oruş, çapış, ərələş deyən sözlərini həməsini ingilis dildəki tərcüməsi isə şunçəki cut. Gördünüzəm? Uzbek dilindəki 3-5 dənə sözünü ingilis adamqa çüntürcək bu sözlər, ingilis adamdan əsəbləri oynaq gitədi. Nə üçün dedi? Cut dəb qoya vermişsən. Nə üçün həməsini bir dənə sözünü işləsəyizlə bu midə də bizə rəsə olubarədi. Və xud düşünərsəm, söz ki, sizlər də damsadır bu oladı. Nə üçün? Mən ingilisindəki collocationlarını örgənişim gərək. Well, til şünləti projələngən, əfsus ki, örgənişikə məcburumuz. Və mən sizlərə hazır, bəzi common collocationlardır, dostki qəsb verəmə, ən köp gərək bulat onlarını, ləkin qağallarını özləriz Google-dan qılır başlarına doğru gələdi. Xob, to make a mistake, xata qılış. Başqalarının çıxı oladı. Kirə bəq qaldım? Yox. Okey. Məsələn, şu iki dənə söz, to take a break və to take an exam. Uzbekçəyə tərcüməsi nə olur? To take a break, bu, dəm alış. To take an exam, imtihan tapşırış. Uzbekçəsi tərcümə qısa, take a break, dəm alış. To take an exam isə, imtihan tapşırış. Vəbşədə, yenə sələrdə sual bölüşü mümkün. Uzbekçəsi alış bəlsən, işətim ingiliscəsində take deyən fiilin işlətəmiz. Take, beriş qo. Xud düşünərsə, to take an exam. İntihan tapşırış deyib tərcümə qılatın bəlsək. Ələkin tapşırış həm beriş qo oxşaş nərsə qo. Ələkin ingiliscəsində isə bizə yenə take, alış deyən fiilin işlətdik bəlsək. Və aynən şunərsə, collocation bunlar hər daima mənaqa ilgə bəlməydi. Yəni, it may not make sense.
to you. Özlərinizi dilə doğrudan doğru tərcümə qəgəndə mənası uzraq çıxış ehtimalı var. No, heç nərsə qalanın uzun nərsə haqqında fəqat yine yadlaş, örgəniş, röyxət sifətində və şuna maslaşış gərək. Başqa common collocationlarını Google'dan qalırıb tapınlar. Good luck.